Davam edirik. Bugün 4 dekabr tarixidir və ölkəmizdə Zaqatala Dövlət Təbiət Qoruğunun yaranması günüdür. 1929-cu ildə yaranıb. Biraz öncə də biz elə qoruğun fəaliyyəti və orada məskunlaşan heyvanlar və təbiəti ilə daha yaxından tanış olduq. İndi isə istəyərdik ki, qoruğun muzeyi ilə daha yaxından tanış olaq. Çünki elə qoruğun nəzdində muzey də fəaliyyət göstərir və Nigar Davudova bu məlumatı bizə ötürəcək. Sabahınız xeyir olsun Nigar. Bir də xoş gördük və xoş eşitdik sizi. Bəli, biz hazırda Təbiət Muzeyindəyik və məhz bu muzeyi 1959-cu ildə məhz Təbiət Qoruğunun nəzdində yaradılıb və burada Təbiət Qoruğunda yaşayan 100-dən artıq canlının müqəvvaları nümayiş etdirilir. Məhz 5-6 otaqdan ibarət olan bu muzeydə həm qoruqda olan müxtəlif növ ağacların və bitkilərin bitkilər nümayiş etdirilir. Eyni zamanda burada yer alan eksponatların içərisində fərqli heyvan növləri də var və otaqların birində qoruğun heyvanlar aləminin yay fəsli, digərində isə qış fəsli və başqa bir otaqda isə Alazan vadisində yaşayan heyvan və quş növlərinin təbii mühitdə təsviri canlandırılıb. Və bölgədə yeganə olan bu muzey yalnız qoruğun nəzdində fəaliyyət göstərir və hər il yerli və xarici turistlər tərəfindən ziyarət olunur. Məhz 1959-cu ildən etibarən müqəvvaçı rəssamlar tərəfindən hazırlanan eksponatlar bugün də muzeydə qorunub saxlanılır. Və bildirək ki, eksponatların uzun ömürlü olması və onların öz orijinallığını qorunması, eyni zamanda həmin müqəvvaların tüklərinin tökülməməsinin əsas səbəbi də məhz həmin heyvanlar hazırlanarkən onların dərisinin içərisi mişəklənməsi ilə əlaqələndirilir. Və biz yenidən qeyd edək ki, bugün 4 dekabr tarixi məhz Zaqatala qoruğunun 96 yaşı tamam olur və məhz 1929-cu ildə Təbiət Qoruğu burada yaradılıb. Həmçinin bu muzey də məhz Təbiət Qoruğunun nəzdində yaradılıb və bizim hələlik Zaqatala rayonundan Təbiət Muzeyindən çatdıracaqlarımız bu qədər. Söz yenidən sizdədir. Təşəkkür edirik Nigar, çox sağ ol.